Salam arz olunur hörmətli izləyicilərimiz. E, bu günlər istəyirik e, qaş təbii e, saç əkmək prosedurunu e, pasientimizə icra edək. Elektrogözsüz e, bizim bu pasientimizdə e, qaşlar asimetrisi var, yəni bu qaş o qaştan aşağı düşüb e, və bunu biz istəyirik bir dənə e, təbii qaş e, dizayn eləyək və e, onu necə? nin qaşı təbii saçlan düzəldilə və bir dənə qaş əkək elə ki öz xanım özü istədiyi budur ki buraları da dolduraq buraları da dolduraq elə ki əməliyyat proseduru keçiririk nə salam arzulu nur bizim o qaş əkimi təbii saç əkmək qəşə proseduru elə bu zaman bitdi. Elə ki görürsüz qaşların əkimi düzələ yaxşı istiqamətdə və təbii istiqamətdə olunubdu. Və elə indi bu zaman işimiz qətuluqdur və bu əftimiz qaşlar töküləcək və yeni təzəçlər bir 3 aydan sonra başlayacaq. hissə-hissə bu əkdiviniz qaşlar e, çıxmağa. Və 1 il ərzində bu qaşlar e, tam çıxacaq və təbii halı ilə təbii istiqamətdə görünüş olacaq. Çox sağ olun.